Salam, hər vaxtınız xeyir. Azərbaycan televiziyasının efirindən Astara xəbərin saat 16 olan buraxılışını təqdim edirik. Studiyada Cavid Sadıqovdur. Əvvəlcə anonslar. Prezident İlham Əliyev Misir Ərəb Respublikasında rəsmi səfərdədir. Azərbaycan və Misir prezidentləri mətbuata bəyanatlarla çıxış etdilər. Qafqaz Qartalının gecə tapşırıqlarından görüntülər. Azərbaycan, Türkiyə və Gürcüstan xüsusi təyinatlı qüvvələrinin iştirakı ilə keçirilən təlim davam edir. Naxçıvanın Kəngərli rayonu ərazisində top mərmiləri aşkarlandı. Müharibə başlayandan ilk dəfə Ukrayna Şimali Osetiyanı vurdu. İndi isə ətraflı təqdim edirik. Bugün Misirin paytaxtı Qahirədə Azərbaycan Prezidenti İlham Əliyevin rəsmi qarşılanma mərasimi olub. Dövlətimizin başçısının şərəfinə toplardan yaylım atəş açıldı. Misir Ərəb Respublikasının prezidenti Əbdülfəttah Əs-Sisi Azərbaycan Respublikasının prezidenti İlham Əliyevi qarşıladı. Azərbaycanın və Misirin dövlət himləri səsləndirildi.
Fəxri Qaralı dəstəsinin rəisi dövlətimizin başçısına raport verdi. Azərbaycan və Misir prezidentləri Fəxri Qaralı dəstəsinin qarşısından keçdilər. Misir nümayəndə heyəti Prezident İlham Əliyevə, Azərbaycan nümayəndə heyəti isə Prezident Əbdülfəttah Əs-Sisiyə təqdim olundu. Dövlət başçıları rəsmi foto çəkdirdilər. Bugün Qahirədə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Misir Ərəb Respublikasının Prezidenti Əbdülfəttah Əs-Sisi ilə təkbətək görüş olub. Sonra Qahirədə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Misir Ərəb Respublikasının Prezidenti Əbdülfəttah Əs-Sisi ilə geniş tərkibdə görüşü keçirilib. Görüşdə Azərbaycanla Misir arasında ikitərəfli siyasi əlaqələrin səviyyəsindən məmnunluq ifadə olundu. Ölkələrimizin beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlığı yüksək qiymətləndirildi. Bu xüsusda qoşulma hərəkatında və İslam Əməkdaşlıq Təşkilatında işbirliyi vurğulandı. Misirin COP27-yə, Azərbaycanın isə COP29-a sədrlik etməsi vurğulanaraq, ölkələrimiz arasında bu sahədə əməkdaşlıq və təcrübə mübadiləsinin aparılması qeyd olundu. BMT-nin məskunlaşma proqramı vasitəsilə Dünya Şəhər Salma Forumuna Misirin bu il, Azərbaycanın isə 2026-cı ildə ev sahibliyi edəcəyi nəzərə alınaraq, bu sahədə də təcrübə mübadiləsinin və birgə əməkdaşlığın önəmi vurğulandı. Söhbət zamanı ölkələrimiz arasında enerji, tikinti, sənaye, əczaçılıq, nəqliyyat və digər sahələrdə əməkdaşlıq məsələləri müzakirə olundu. Hökumətlərarası komissiyanın növbəti iclasının Misirdə keçiriləcəyi bildirildi. Azərbaycanın biznes nümayəndə heyətinin Misirə səfər etdiyi və müxtəlif sahələrdə əməkdaşlıq imkanlarının hazırda nəzərdən keçirildiyi qeyd olundu. Həmçinin Bakı-Tbilisi-Qars dəmir yolu xəttinin imkanlarının artırılması, Misirin Türkiyənin Mersin limanı vasitəsilə bu xəttdən istifadə edərək Mərkəzi Asiya ölkələri ilə iqtisadi-ticari əlaqələrin genişləndirilməsi məsələləri müzakirə olundu. Şimal-Cənub nəqliyyat dəhlizi və bu xüsusda əməkdaşlıq məsələlərinə dair fikir mübadiləsi aparıldı. Görüşdə Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşma prosesinin Misir tərəfindən dəstəkləndiyi, 4 kəndin danışıqlar yolu ilə Azərbaycana qaytarıldığı, 2 ölkə arasında sərhədlərin delimitasiyası və demarkasiyası istiqamətində aparılan işlər təqdir olundu. Misir şirkətlərinin Azərbaycanın işğaldan azad edilmiş ərazilərində bərpa quruculuq işlərində iştirak etməkdə maraqlı olduqları vurğulandı. Bugün Qahirədə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin və Misir Ərəb Respublikasının Prezidenti Əbdülfəttah Əs-Sisinin iştirakı ilə Azərbaycan-Misir sənədlərinin imzalanması mərasimi olub.
Misirin Xarici İşlər Naziri Sami Həssən Şükri və Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyi ilə Misir Ərəb Respublikasının Gənclər və İdman Nazirliyi arasında gənclər və idman sahələrində əməkdaşlıq haqqında anlaşma memorandumunu və Azərbaycan Respublikasının Bakı Şəhər İcra Hakimiyyəti ilə Misir Ərəb Respublikasının Qahirə Qubernatorluğu arasında dostluq və əməkdaşlıq haqqında anlaşma memorandumunu imzaladılar. Misirin Xarici İşlər Naziri Sami Həssən Şükri və Azərbaycanın Energetika Naziri Pərviz Şahbazov Azərbaycan Respublikasının Energetika Nazirliyi ilə Misir Ərəb Respublikasının Elektrik və Bərpa Olunan Enerji Nazirliyi arasında elektrik və bərpa olunan enerji sahələrində əməkdaşlıq haqqında anlaşma memorandumunu imzaladılar. Misirin Xarici İşlər Naziri Sami Həssən Şükri və Azərbaycanın İqtisadiyyat Naziri Mikail Cabbarov Azərbaycan Respublikasının İxracın və İnvestisiyaların Təşviqi Agentliyi ilə Misir Ərəb Respublikasının Sərmayə və Azad Zonalar üzrə Baş Qurumu arasında 2024-2025-ci illər üzrə birgə fəaliyyət planını imzaladılar. Misirin Neft və Mineral Ehtiyatlar Naziri Tariq Əhməd Əlmulla və Azərbaycanın İqtisadiyyat Naziri Mikail Cabbarov Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi ilə Misir Ərəb Respublikasının Neft və Mineral Ehtiyatlar Nazirliyi arasında əməkdaşlıq haqqında niyyət protokolunu imzaladılar. Misirin Beynəlxalq Əməkdaşlıq Naziri xanım Rahiyə Əlmaşad və Azərbaycanın İqtisadiyyat Naziri Mikail Cabbarov Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi ilə Misir Ərəb Respublikasının Beynəlxalq Əməkdaşlıq Nazirliyi arasında təcrübə mübadiləsi haqqında anlaşma memorandumunu imzaladılar. Misirin Rabitə və İnformasiya Texnologiyaları Naziri Amr Talat və Azərbaycanın Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev Azərbaycan Respublikasının Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi ilə Misir Ərəb Respublikasının Rabitə və İnformasiya Texnologiyaları Nazirliyi arasında informasiya və kommunikasiya texnologiyaları sahəsində əməkdaşlıq haqqında anlaşma memorandumunu imzaladılar. Bugün Qahirədə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Misir Ərəb Respublikasının Prezidenti Əbdülfəttah Əs-Sisi mətbuata bəyanatlarla çıxış ediblər. Bismillahirrahmanirrahim. Fəxamət rəis İlham Əliyev, Reis Cumhuriyet Azərbaycan. Azərbaycan Respublikasının Prezidenti Zat Aliləri Cənab İlham Əliyev. Zat Aliləri sizi müşahidə edən nümayəndə heyətini qəbul etməkdən xoşbəxtəm. Və bu səfəriniz iki tərəfli əlaqələrin möhkəmləndirilməsinə xidmət edir və yol açacaqdır. Eyni zamanda Zat Alilərinizin Azərbaycan Respublikasının Prezidenti vəzifəsinə yenidən seçilməyiniz münasibətilə sizi ürəkdən təbrik edirəm. Və BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sesiyasına ev sahibliyi etməyiniz münasibətilə ürəkdən təbrik edirəm. Bugün Azərbaycan Respublikasının prezidenti ilə keçirdiyim danışıqlar iki tərəfli əlaqələrin müxtəlif sahələrdə möhkəmləndirilməsinə xidmət edir. Eyni zamanda regional və beynəlxalq qarşılıqlı maraq kəsb edən regional və beynəlxalq münaqişələr ətrafında məsələlər tərəfində müzakirə apardıq. İnşaat, nəqliyyat, əczaçılıq, neft və infrastruktur sahələrində mümkün əməkdaşlıq imkanlarını müzakirə etdik. Və eyni zamanda iki ölkə arasında birgə komissiyanın həyata keçirilməsinin növbəti iclasının təşkilinin önəmliliyini qeyd etdik. Tezliklə komissiyanın növbəti iclasının keçirilməsini qeyd etdik. İqtisadi və ticarət sahəsində əlaqələrimiz daha da inkişaf etsin. Xanımlar və cənablar, regional dosyələr Azərbaycan Respublikasının Prezidenti Zat Aliləri ilə müzakirələr əsnasında diqqət mərkəzində olub.
Cənab Prezidentlə müzakirələr zamanı eyni zamanda Qəzzada Fələstin insanları üçün humanitar yardımlar həcminin artırılması istiqamətində Misirin səylərini müzakirə etdik və eyni zamanda 4 iyun 1967-ci ildən öncəki sərhədlər çərçivəsində müstəqil Fələstin dövlətinin yaradılmasının zəruriliyini qeyd etdik. في ذات السياق أكدت الفخامة الرئيس خلال المباحثات مساندة مصر لكافة المبادرات الرامية إلى تحقيق السلام والاستقرار. Cənab Prezidentə bir daha bildirdim ki, Cənubi Qafqazda sülh və təhlükəsli təmin edilməsi istiqamətində səylərin vacibliyini bildirdim və bu səyləri dəstəklədiyimizi bildirdim. Bu səylər region ölkələri və xalqlarının inkişafı üçün böyük tövhəl olacaqdır. Cənab Prezidentə bildirdim ki, növbəti mərhələnin iki tərəfli əlaqələrin bütün sahələrində inkişafının şahidi olacaqdır. Hörmətli cənab prezident, zati aliləri, ilk növbədə dəvətə və qonaqpərvərliyə görə sizə təşəkkürümü bildirmək istəyirəm. Qədim tarixə malik olan ölkənizdə olmağımdan çox məmnunam. Bu səfər Misir-Azərbaycan əlaqələrinin inkişafına böyük tövbə verəcək. Keçən il biz prezident Əsisini Azərbaycanda qəbul etmişdik. Bu il mən səfər edirəm, yəni bu onu göstərir ki, siyasi diyaloq müntəzəm xarakter daşıyır və biz razılaşdıq ki, bundan sonra da bu siyasi diyaloq davam etdirilsin. Mən prezident Sisini Bakıda keçiriləcək COP29 konferansına dəvət etdim və şadam ki, mənim dəvətim qəbul edilmişdir. Eyni zamanda bildirdim ki, Misirin COP27 sədriliyi və ev sahibliyi böyük uğurlarla nəticələndi. Bu münasibətlə həmkarımı təbrik etdim və eyni zamanda Misirin bu sahədəki təcrübəni öyrənmək üçün müraciət etdim və bizim nümayəndələrimiz daim təmasdadılar. Beynəlxalq məsələlərin müzakirəsi zamanı aydın oldu ki, fikir ayrılığımız yoxdur. Bütün beynəlxalq məsələlərdə bizim fikrimiz üst-üstə düşür. Biz əslində beynəlxalq təşkilatlar çərçivəsində fəal çalışırıq, o cümlədən BMT, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı çərçivəsində fəal əməkdaşlıq edirik. İslam həmrəyliyinin gücləndirilməsi istiqamətində birgə səylər göstəririk. Bildiyiniz kimi, 4 il ərzində Azərbaycan Qoşulmama Hərəkatına sədrilik etmişdir Misirin dəstəyi ilə və bu sədriliyin nəticəsi olan bu hərəkat daha böyük imkanlara malik olmuşdur. Fələstin-İsrail münasibətlərinin tənzimlənməsi və müstəqil Fələstin dövlətinin yaradılması biz Qoşulmama Hərəkatına sədrilik etdiyimiz zaman hər zaman diqqət mərkəzində idi. Bir çox tədbirlər keçirilmişdir və Azərbaycanın mövqeyi bir mənalıdır. Müstəqil Fələstin dövləti qurulmalıdır. Şərqi güc onun paytaxtı olmalıdır. Bugün Qəzzada yaşanan faciə tezliklə dayandırılmalıdır. Müharibə dayandırılmalıdır. Və bütün məsələlər danışıqlar yolu ilə həll olunmalıdır və mən Prezident Əs-Sisiyə bildirdim ki, Misirin bu istiqamətlərdəki səylərini biz dəstəkləyirik və Misir tərəfindən irəli sürülmüş təşəbbüslər diqqətə alınmalıdır. Eyni zamanda Cənubi Qafqazdakı prosesləri də biz müzakirə etdik. Mən bildirdim ki, hal-hazırda Azərbaycan və Ermənistan öz dövlət sərhədlərini müəyyən etmək işində müəyyən uğurlara nail olublar
12,7 kilometr dövlət sərhədi demək olar ki, razılaşdırıldı. Azərbaycanın 30 ildən çox müddət ərzində işğal altında olmuş Qazax rayonunun 4 kəndi danışıqlar yolu ilə Azərbaycana geri qaytarılmışdır və biz bunu müsbət hal kimi qiymətləndiririk. Eyni zamanda danışıqlar prosesində də hesab edirəm ki, irəliləyiş üçün yaxşı imkanlar var. Hər halda Azərbaycan buna hazırdır. Onu da bildirdim ki, Azərbaycan keçən ilin sentyabr ayında öz dövlət suverenliyini və ərazi bütövlüyünü tam bərpa etmişdir. Və bu, əlbəttə ki, Ermənistanla normallaşdırma yolumuzda önəmli faktor olacaqdır. O da həmkarımın diqqətinə çatdırıldı ki, 2 ilə yaxındır ki, Azərbaycan-Ermənistan şərti sərhədində sakitçilikdir. Heç bir atəşkəs pozuntusu müşahidə edilmir. İki tərəfli münasibətlərə gəldikdə ticarət həcminin artırılması təbii ki, müsbət haldır. Əgər statistik rəqəmlərə baxsaq, görərik ki, bir neçə dəfə ticarət dövriyyəsi artıb, ancaq mütləq rəqəmlər hələ ki, bizi qanı eləmir və bugün imzalanmış sənədlər və əldə edilmiş razılaşmalar əminəm ki, bu istiqamətdə də bizə köməklik edəcək. İlk növbədə energetika, bərpa olunan enerji növlərinin istehsalı sahəsində, neft sənayesi sahəsində, əczatçılıq, alüminium sənayesi və digər sahələrdə əminəm ki, yaxşı nəticələr əldə etmək mümkün olacaq. Biz bugün eyni zamanda yeni nəqliyyat dəhlizləri ilə əlaqədar fikir mübadiləsi apardıq. Həm şərq-qərb, həm şimal-cənub nəqliyyat dəhlizləri Azərbaycan üzərindən keçir. Azərbaycan ərazisində bütün infrastruktur yaradılıb və beləliklə nəqliyyat sahəsində, logistika sahəsində əməkdaşlıq üçün çox gözəl imkanlar açılmaqdadır. Və birgə hökumətlərarası komissiyanın növbəti iclası ilə bağlı nümayəndə heyətlərin üzvləri bizə məlumat vermişlər. Sonuncu komissiya 2 il bundan əvvəl Azərbaycanda keçirilmişdir. Bu il yəqin ki, növbəti komissiyanın iclası keçiriləcək və bütün prezidentlər tərəfindən verilmiş göstəricilər əminəm ki, ciddi müzakirə ediləcək və beləliklə biz əməkdaşlıq istiqamətində növbəti önəmli addım atacağıq. Bir daha, hörmətli cənab prezident, zati aliləri, mənə və nümayəndə heyətinə göstərdiyiniz qonaqpərvərliyə görə təşəkkürü bildirmək istəyirəm. Əminəm ki, noyabr ayında Bakıda COP29 çərçivəsində biz sizinlə yenidən görüşəcəyik. Slovakiya, İtaliya, Latviya və Maltada Avropa Parlamentinə seçkilər keçirilir. Latviyada 16 partiya və siyasi birliyi təmsil edən 271 namizəd Avropa Parlamentində 9 yer uğrunda mübarizə aparır. Malta vətəndaşları 6, Slovakiya 15, İtaliya 76 deputat seçirlər. Slovakiyada seçicilər mayın ortalarında başnazir Robert Fitsoya qarşı sui-qəsdən sonra ilk dəfə səs verirlər. Avropa Parlamentinə seçkilər sabah başa çatacaq. İlkin nəticələr bugün axşam saatlarında açıqlanacaq. Ümumilikdə isə 360 milyona yaxın seçicinin Avropa Parlamentinə seçkilərdə iştirak etmək hüququ var. Rusiya-Ukrayna müharibəsi şiddətlənir, qarşılıqlı hava hücumları isə səngimir. Hər iki ölkənin hava məkanı dron zərbələrinə məruz qalıb.
Ukrayna qoşunları müharibə başlayandan ilk dəfə Şimali Osetiyaya hava hücumu edib. Xəsarət alan və dağıntılar yoxdur. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə, Şimali Osetiya üzərində 3 ədəd pilotsuz uçuş aparatı vurulub. Bildirilir ki, hücumun əsas hədəfi hərbi aerodrom olub. Rusiyanın Belqrad vilayətinə də 3 pilotsuz uçuş aparatı ilə hücum edilib. Bu barədə vilayətin qubernatoru Vyacheslav Gladkov məlumat verib. Nəticədə kilsə bir neçə yaşayış evi qismən dağılıb, yardımcı tikili, hasar və avtomobillərə ciddi ziyan dəyib. Rusiya Müdafiə Nazirliyi ümumilikdə Rostov, Belqrad, Bryansk, Tula, Əştərxan vilayətləri, Krasnodar diyarı və Qrım üzərində 25 puanın vurulduğunu açıqlayıb. Rusiya qoşunları da Ukrayna ərazilərinə növbət dəvə hava hücum edib. Dnevropetrovsk vilayətinə dron hücumu nəticəsində bir nəfər əlak olub, bir xilas edici yaralanıb. Bunun əlavə, yaşayış evləri, inzibati binalar və infrastruktur obyektləri zədələnib. Ukrayna hərbi hava qüvvələrinin məlumatına görə, Rusiya tərəfi Ukraynaya hücum zamanı ümumilikdə bir ədəd X-59 raketi və 13 ədəd şahid tipli kamikadze drondan istifadə edib. Pilotsuz uçuş aparatlarının 9-u və raket havada məhv edilib. Xavər Əliyeva, Məmməd Bağrıyvazov, ASTV Xəbər. Yaxın Şərqin əsas müharibə ocağı olan Qəzza zolağında vəziyyət gərgin olaraq qalır. İsrail hərbçilərinin Qəzza şəhərində yaşayış binasına endirdiyi hava zərbəsi nəticəsində 4 mülki şəxs həlak olub, 14 nəfər yaralanıb. Bu barədə Fələstinin Vafa xəbər agentliyi məlumat yayıb. İsrail müdafiə qüvvələri isə Rəfah şəhərinə endirilən hava zərbəsi ilə Həmas hərəkatının ümumi təhlükəsizlik aparatının rəhbərinin məhv edildiyini açıqlayıb. Ölkə xəbərləri ilə davam edirik. Azərbaycan, Türkiyə və Gürcüstanın xüsusi təyinatlı qüvvələrinin iştirakı ilə ölkəmizdə keçirilən Qafqaz Qartalı 2024 təlimində gecə vaxtı tapşırıqlar icra edilib. Xüsusi təyinatlılar gecə və məhdud görmə şəraitində şərti düşmənin zərərsizləşdirilməsi üzrə tapşırıqları yerinə yetiriblər. Birgə təlim iyunun 12-sinə dək davam edəcək. Naxçıvanın Kəngərli rayonu ərazisində partlamamış mərmilər aşkarlanıb. Əməliyyat axtarış tədbirləri nəticəsində 2 ədəd 120 mm-lik top mərmisi ərazidən götürülüb. Zərərsizləşdirilməsi üçün məhv etmə ərazisinə daşınıb. Dördüncü yüksəliş müsabiqəsi üzrə idarə etmə bacarıqları imtahanı keçirilib. Bu, əyani mərhələnin son turudur və Dövlət İmtahan Mərkəzinin elektron imtahanlar korpusunda təşkil olunub. İştirakçılara situasiya mühakimə testləri üzrə 90 tapşırıqdan və tapşırıq üzrə 4 variantdan ibarət 90 sual təqdim olunub. Ümumilikdə isə 4 saata yaxın vaxt ayrılıb. İdarə etmə bacarıqları imtahanında 1311 namizəd iştirak hüququ qazanıb. Nəticələr 5-7 iş günü ərzində açıqlanacaq. İmtahanların içində ən çətin məsələ bu mərhələdir. Ötən mərhələdə 5000-ə yaxın iştirakçı iştirak etmişdir. Yəni bundan əvvəlki imtahanda 68 apellyasiya müraciəti olmuşdur. Yəni bu həm də eyni zamanda onun göstəricisidir ki, kifayət qədər inam böyükdür. Yəni müsabiqəyə və çox maraqlı haldır ki, apellyasiyaların da sayı çox azdır. Biz hər bir apellyasiya diqqətlə araşdırılmış və iştirakçılara ətraflı cavablar verilmişdir. Növbəti mərhələ iyul ayında keçiriləcəkdir. İyul ayının birinci həftəsində biz yarım final mərhələsini başlayacaq və sonra yarım final nəticəsində 100 nəfər final mərhələsini keçid alacaqdır. Bakıdakı bir sıra tibb müəssisələrində təmir işləri aparılacaq. Əhalinin müraciətləri nəzərə alınaraq, Sabunçu tibb mərkəzində də yeni xidmətlər təqdim olunur. Radiologiya şöbəsi açılıb, təcili tibbi yardım şöbəsi isə yaxın vaxtlarda fəaliyyətə başlayacaq. Onurğa xəstəliklərində diaqnozu dəqiqləşdirmək üçün pasientlərə müxtəlif müayinələr təyin olunur. Müayinələrin növləri çox olsa da, əsasən bir neçəsi test istifadə edilir. Bunların arasında MRT, KT və rentgen ən çox istifadə olunanlardır. Bu faktorlar nəzərə alınaraq Sabunçu tibb mərkəzində bir sıra yeniliklər edilib.
Məqsədimiz odur ki, Sabunçu Tibb Mərkəzini yeni statusda, yeni xidmətlərlə vətəndaşımıza tam şəkildə təminatı verəcək bir tibb mərkəzindən sonra. Radiologiya şöbəsi ilə bağlı onu bildirmək istəyirəm ki, bu şöbədə 1.5 Tesla MRT cihazı, 64 kəsikli KT cihazından və exokardiografiya, ultrasəs müayinəsi, rəngin müayinəsi və digər müayinələrə həyata keçiriləcək. Mərkəzdə gündəlik minimum 50-60 pasientin kompüter tomografiya müayinəsi, minimum 30-40 nəfərin isə MRT müayinəsinin aparılması nəzərdə tutulur. Yəni, şöbə tibbi texnologiyanın Amerika istehsalı olan ən müasir avadanlıqları ilə təchiz edilib. Müasir dövrün, deyərdik ki, ilk sıralanda olan cihazdır. 3 saylı xəstəxanada Sabunçu xəstəxanasına. Bundan öncə bu cihazımızdan açıqlığa yox idi və nasaz vəziyyətdədir. Və çox vaxt acil durumlarda, avtoqəzalarda ən çox istifadə olunan cihaz kompüter tomografiya cihazı idi. Həm tez bir zamanda çəkiliş aparılır, həm də radioloq doktor üçün ilk məlumatı əldə etmək üçün qısa bir 3-5 dəqiqə ərzində biz hansısa bir məlumat əldə edə bilirik. Digər tibb müəssisələrində də yeni xidmətlər təqdim olunacaq. Bakıdakı bir sıra poliklinikalarda təmir işləri aparılacaq. Əvvəllər 5 saylı doğum evi kimi tanıdığımız Bayıl ərazisində yerləşən doğum evində təmir işlərimiz həyata keçirilir və məqsədimiz odur ki, artıq təmiri başlamış binalarımız ilin sonuna vətəndaşımıza xidmət üçün tam təmin olunmuş şəkildə fəaliyyətə başlasınlar və bu yaxınlarda da Respublika Klinik Xəstəxanası təmir üçün bir korpusu bağlanacaq və digər müəssisəmizə köçürüləcək oradakı xidmətlər. Təmirə başlanmış xəstəxanaların ilin sonuna qədər vətəndaşların istifadəsinə verilməsi gözlənilir. Rəhilə Rafiq qızı, Zaur Dadaşov, ASTV Xəbər. 20 nömrəli məktəb liseydə Yaşıl Dünya naminə həmrəli ilinə həsr olunan nəfəs pantomim tamaşası nümayiş olunub. Tamaşada ətraf mühitin yaşıllığın qorunmasından bəhs edilir. Tədbirdə ekoloji problemlərdən, iqlim dəyişiklikləri və onların canlı aləmə mənfi təsirlərindən, ekoloji mədəniyyətdən danışılıb. Yaşıl Dünya naminə həmrəli ilinin daha sağlam və dayanıqlı ətraf mühitin yaradılmasına yönəlmiş bir addım olduğu bildirilib. Vurğulanıb ki, COP29-un ölkəmizdə keçirilməsi beynəlxalq ictimaiyyət tərəfindən Azərbaycanın milli, regional və qlobal səviyyədə ətraf mühitin qorunması, iqlim dəyişmələrinin qarşısının alınması istiqamətindəki səmərəli fəaliyyətinin yüksək qiymətləndirilməsi deməkdir. Bildirilib ki, Yaşıl Dünya naminə həmrəli ilinin elan edilməsi ölkəmizdə bu sahədə fəaliyyətin genişləndirilməsinə və ətraf mühitin qorunması istiqamətində görüləcək işlərin intensivləşməsinə töhfə verir. Bu tədbirlər çərçivəsində yaşıllıqlara qayğı ilə yanaşmağın zərurliyinə diqqət çəkiləcək. Tədbirdə 20 nömrəli məktəb liseyin həyətində şagirdlərin iştirakı ilə fləşmob Bundan əlavə, uşaqların müxtəlif mövzularda əl işləri təqdim edir. Elm və Təhsil Nazirliyi yanında Məktəbə qədər və Ümumi Təhsil üzrə Dövlət Agentliyinin, Bakı Şəhər üzrə Təhsil İdarəsinin, Yasamal rayon İcra Hakimiyyətinin, Milli Məclisin, Bakı Şəhər Təhsil İdarəsinin, Elm və Təhsil Nazirliyinin, Biofizika İnstitutunun əməkdaşları da tədbirlərdə iştirak ediblər. Sonda qaynar xəttimizi xatırladıram. 051-511-1956-ya qarşılaşdığınız hadisə, mövzu, təklif və iradlarınız barədə yaza bilərsiniz. WhatsApp və Telegram hesablarımız 24 saat aktivdir. Belə hörmətli tamaşaçılar, ASTV Xəbərin saat 16-ya olan buraxılışını təqdim etdik. Diqqətiniz üçün təşəkkürlər. Sağ olun, salamat qalın.